Tarix yazan igidlərimizi tanıtmağa davam edirik. 23 illik qısa ömrünün 5 ilini vətənə xidmətə həsr edən şəhid Asiman Allahverdiyi. Xüsusi təyinatlı qüvvələrin giziri Füzuli Cəbrayil istiqamətində gedən döyüşlərdə düşmənə qan uddurub, özü isə snayper gülləsinə tuş gəlib. Şəhidimiz ölümündən sonra vətən uğrunda Cəbrayil və Füzulinin azad olunmasına görə medallar ilə təltif edilib. Tanrının qoşa yaratdığı Asiman və Cavidan qardaşları bir ana bətnində, bir ana qucağında böyümüşdülər. Amma kör snayper gülləsi qismətlərinə ayrılıq yazdı. Biri şəhid oldu, digəri vətən sağ olsun dedi. Uşaq vaxtı baş daşə dəyəndə, ayağı daşə dəyəndə bir-birimizin ağrını hiss eləyirdik. Şəhid olduğu günü də mən hiss eləmişdim. Yatmışdım, reska ayıldım, qolum yaş idi, əsirdim də. Dedim ki, Asiman şəhid oldu. Kişilər ağlamaz deyirlər, amma necə ağlamasın dostunu, yoldaşını, canından bir parçanı itirən şəhid qardaşı. Həsrətdən dolan gözləri, qəhərdən boğulan səsi ilə sadəcə bir söz deyir. Ağırdı Asimanın yoxluğu ilə barışmaq, amma bir o qədər də fəxarətlidir. Çünki o, 23 illik qısa ömür payına böyük bir qəhrəmanlıq sığdırdı. Döyüş vaxtı zəng eləmişdi, deyirdi ki, biz Cəbrayılı almışıq, ermənilər qaçırlar bizdən. Məndən 2 həftəyə qədər xəbər çıxmasa, telefonda nə videolarım varsa, hamısını paylaşarsan. Bizim üzümüz ancaq şəhid olduğu günü tanına bilər. Şəhid Asiman Allahverdiyev ən böyük arzusuydu hərbiçi olmaq. Elə bu amalla 2016-cı ildə yollandığı ordu sıralarından bir daha qopa bilmədi. Xüsusi təyinatlı qüvvələrin giziri kimi vətənin keşiyində dayandı. 5 il qürurla daşıdığı hərbi formanın haqqını döyüş meydanında verdi. Ölümə meydan oxuyan, düşmən üzərinə qorxmadan irəliyən kəşfiyyatçımız həyatla vidalaşanda da əzəmətini qoruyub saxladı. Çox fərəhlə danışırdı, ürəklə danışırdı. Elə deyirdi, ana, qayıdacamıyıq, biz qabaqlayıq. Bunlar Cəbrayilə aldılar, dedi ki, Cəbrayilə əlbəyaxa döyüşmüşük, 40-dan çox ermənilər öldürmüşük. Ondan sonra Füzuliyə keçdilər, Füzulidə sinaperlə arxadan vurmuşdular. Mətin, qorxmaz, mərd. Döyüş meydanındakı şücayəti ilə hər kəs onu belə xarakterizə edir. Elə bundan sonra da o yaddaşlarda yaşı az, qəhrəmanlığı dillər əzbəri olan Asiman Allahverdiyev kimi qalacaq. Adı kimi səmalara yüksələn vətən oğlu. Ruhun şad olsun. Aynur Etibar qızı Ramin Şahbazov, ATV Xəbər.